Salam, efirdə müzakirə vaxtıdır. Bugün biz aqrar sektorə dövlət dəstəyindən bu sahəyə investisiya cəlbinin təşviqindən danışacağıq. Qonağımız Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyevdir. Mirzə müəllim, sizi ölkəmizin belə deyək ilk biznes kanalında sizi salamlayırıq və bizim üçün xoşdur ki, yeni belə bir qurum var və bu qurum həqiqətən də aqrar sektora dövlət dəstəyinin təmin edilməsindən və bu sahənin stimullaşdırılması ilə məşğuldur. Mirzə müəllim, ilk olaraq biz sizdən fəaliyyətiniz haqda qısa məlumat vermək istəyərdim. Çünki bizə də gələn məlumatlardan biz belə aydın olur, belə başa düşürük ki, fermerlər sizin qurumu hələ o qədər də yaxşı tanımırlar. Ona görə sizi yaxından tanıyaq, sonra digər suallarımızı təqdim edəcəyik. Təşəkkür edirəm ilk olaraq dəvətinizə görə və çox xoşdur mənim üçün də bugün sizinlə birgə, tamaşaçılarımızla birgə çox vacib bir mövzunu müzakirəsi ətrafında birləşmək və eyni zamanda da biz Dünya Azərbaycanlıların Həmrəyliyi günü və yeni il ərəfəsində yığışmışıq. Bura bu münasibətlə də mən hamını və sizi də təbrik etmək istərdim. Təşəkkür edirəm. Bizim agentliyin, yəni Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin fəaliyyət istiqamətlərinə gəldikdə bizim bir neçə əsas fəaliyyət istiqamətimiz var. Bunlardan təbii ki, birincisi Kənd Təsərrüfatına dövlət dəstəyinin, yəni Kənd Təsərrüfatında maliyyələşmənin təmin olunması istiqamətidir. İkinci istiqamət kənd təsərrüfatı sahəsində innovasiyaların, yeniliklərin, inkişafın təşviqi məqsədi ilə layihələrin həyata keçirilməsidir. Bunlar həm dövlət büdcəsinin hesabına maliyyələşən layihədir, həm də layihələrdir, həm də eyni zamanda müxtəlif beynəlxalq inkişaf agentlikləri ilə həyata keçirdiyimiz çoxsaylı layihələrdir. Və üçüncü istiqamət isə bizim kənd təsərrüfatına investisiyaların təşviqidir. Burada həm xarici investisiyalardır, həm də daxili investisiyaların olmasıdır. Biz üçün üçüncü istiqamət nisbətən yeni bir istiqamətdir. Üzərində yeniliklə çalışmağa xüsusilə başladığımız bir istiqamətdir. Amma digər iki istiqamət, təbii ki, son Cənab Prezidentin müvafiq fərman və sərəncamlarına uyğun olan istiqamətlər düzdür, Nazirlikdə müxtəlif qurumlar tərəfindən həyata keçirilirdi, amma bizim agentlik üçün bu bir qədər yeni və eyni zamanda da bazarın liberallaşması və ümumiyyətlə əsasən də fermerlərə dəstək baxımından, fermerlərin həyatının daha da asanlaşması baxımından çox vacib bir məsuliyyət üzərimizə gəldi və artıq biz bildiyiniz kimi başlamışıq müxtəlif görüşlər, müzakirələr keçirməyə müxtəlif iştirakçıları ilə prosesin. Bunlar həm fermerlər olsun, həm müxtəlif belə deyək, idxalçılar olsun və yaxud yerli istehsalçılar olsun. Biz üçün daha əhəmiyyətlidir bu və eyni zamanda da maliyyələşdirən qurumlar kimi banklar olsun. Müxtəlif müzakirələr keçiririk və düşünürük ki, yeni ildə fermerlərimizə daha yaxşı xidmət göstərə biləcəyik yeni agentliyimiz vasitəsilə. Mirzə müəllim, belə görürəm ki, agentliyin istiqamətləri çox çeşidlidir. Ona görə elə bu istiqamətlər üzərində sizə suallar təqdim eləmək istəyərdim. Deyək ki, Azərbaycanda əvvəllərdə kredit mexanizmi vardı. Bilmək istəyərik, sizin hansı kredit təqdimatınız olacaq? Sizin fəaliyyətinizdə bu sahədə fərq nədən ibarət olacaq? İlk olaraq fermerləri, istehsalçıları daha çox bu kredit sahəsi maraqlandırdığına görə bu sahədə suallarımızı verək. Buyurun. Təbii ki. Deməli, ümumiyyətlə bildiyiniz kimi bizim agentlik kənd təsərrüfatı layihələri və kreditlərinin idarə edilməsi üzrə dövlət xidmətinin bazasında təşkil olundu və siz çox düzgün qeyd elədiniz ki, əvvəllərdə bu kreditləşmə mexanizmləri var idi. Mən ümumiyyətlə bir yaxın keçmişə baxıb, yəni növbəti bundan əvvəlki belə deyə daha doğrusu bir 7 aylıq bir müddətə baxsaq, yəni may ayından etibarən və bu hissədə biz nələr etdik və gələcəkdə nələr etmək istərdik sualınıza cavab vermək istərdim. Bu il ərzində mən sayıram ki və bunu belə deyə müzakirələr zamanı fermerlərimiz də bizə bildirirlər, eyni zamanda da müxtəlif kanallar vasitəsilə belə deyə sosial media olsun, görüşlər zamanı olsun, müzakirələr zamanı olsun, rayonlarda keçirdiyimiz görüşlər zamanı olsun. Biz bir çox hallarda görə bilirik ki, fermerlərimiz bu addımlardan çox razıydılar. Biz son aylar ərzində nələr etdik və gələcəkdə əsas planlarımız nədən ibarətdir? Son aylar ərzində birinci atdığımız addımlardan birisi oldu ki, biz fermerlərimiz üçün təxminən 2000 nəfərə qədər fermeri əhatə edən təlimlər keçirdik.
Yəni, onlara maliyyə savadlılığı, ümumiyyətlə, kredit üçün necə müraciət eləmək lazımdır? Banklara yaxınlaşarkən, maliyyə qurumlarına yaxınlaşarkən hansı suallara necə cavab vermək lazımdır? Ümumiyyətlə, vəsait götürən zaman nələri düşünmək lazımdır qabaqcadan? Bu kimi marifləndirici kampaniyalar apardıq, təlimlər keçirdik. İkinci addım ondan ibarət oldu, çox vacib bir addım ki, biz ümumilikdə fermerlərimiz üçün kredit götürülən zaman tələb olunan sənədlərin sayını əhəmiyyətli dərəcədə azaltdıq. Yəni, bu təxminən 3 dəfəyə qədər sənəd azalması deməkdir fermerlərimiz üçün. Eyni zamanda da biz işlədiyimiz, çalışdığımız müvəkkil kredit təşkilatlarının sayını və eyni zamanda burada çox vacib məsələ ondan ibarətdir ki, ölkənin bütün rayonlarını əhatə edən kredit təşkilatları ilə, banklar vasitəsilə çalışmağa başladıq. Bu da bir növ həm vətəndaşlarımız üçün, fermerlər üçün kreditlərin əlçatan olmasını təmin etdi. Və bildiyiniz kimi, ümumiyyətlə, dövlət, kənd təsərrüfatına dövlət dəstəyi mexanizmi çərçivəsində ümumilikdə baxdıqda biz görə bilərik ki, bizim agentlik tərəfindən, yəni dövlətimiz tərəfindən fermerlərə təqdim olunan kreditlər dövlət büdcəsi hesabına əhəmiyyətli dərəcədə subsidiyalaşdırılır. Yəni, agentlik tərəfindən kreditlər müvəkkil kredit təşkilatlarına 2% və müvəkkil kredit təşkilatları vasitəsilə isə maksimum həddi 7% olmaqla təqdim olunur. Yəni, 5%-lik bir əlavə marja üzərinə qoyulur və ümumiyyətlə, növbəti il üçün planlara gəldikdə isə əsas fermerlərimizə dəstək sahələrindən biri təbii ki, ondan ibarət olacaq ki, artıq fermerlər damazlıq heyvanlar və kənd təsərrüfatı texnikaları və kənd təsərrüfatının digər istehsal vasitələrini xüsusi şərtlər vasitəsilə, yəni təkcə aqrolizinqdən deyil, müxtəlif istədikləri təchizatçılardan əldə edə biləcəklər. Burada əsas məqamlardan da biri ondan ibarətdir ki, kreditlər tamamilə faizsizdir. Həmən bu iki istiqamət sürəni damazlıq heyvanlar və kənd təsərrüfatı texnikaları və istehsal vasitələri. Eyni zamanda həmən sahələr üzrə, adiyyəti üzrə, yəni damazlıq heyvanlar üzrə 60% həmən məbləğ dövlət tərəfindən subsidiyalaşdırılır. Yəni, əgər hər hansı bir damazlıq heyvanın qiyməti 100 manatdırsa, bunun 60% dövlət tərəfindən əvəzsiz olaraq ödənilir, yəni bu fermerdən geri tələb olunmur. Eyni zamanda isə texnikalar, texnoloji avadanlıqlar və digər istehsal vasitələri üzrə isə 40% dövlət tərəfindən ödənilir. Bu, dövlətimizin bizi üçün, fermerlər üçün yaratdığı çox böyük bir addımdır, çox əhəmiyyətli bir məsələdir. Təbii ki, bu, aqrolizinq vasitəsilə olduqda da var idi, amma əsas məsələ ondan ibarət idi ki, vahid bir mərkəzdən idarə olunurdu. Fermerlər bir çox hallarda bildirirdilər ki, onlarda seçim imkanları yoxdur, yəni məcbur idilər aqrolizinqin gətirdiyi texnikaları, təqdim etdiyi texnikaları limitləşsinlər və yaxud heyvanların gətirilməsi zamanı buna özlərini limitləşdirsinlər. Amma artıq, məsələn, heyvanlar üzrə həm istənilən, təbii ki, təchizatçı bunları gətirə bilər, təbii müəyyən normalar var, onlara cavab verməlidir. Onlar da yanvar ayında elan olunacaqlar. Biz indi müzakirələr, məsləhətləşmələr aparırıq müxtəlif tərəflərlə. Eyni zamanda da biz belə deyək, yerli istehsalçılara da xüsusi önəm veririk. Bilirsiniz, artıq cins tərkibi sağlamlaşdırılmış heyvanlar yerli istehsalda var və bunlar da təbii ki, öz istehsal etdikləri və yaxud da böyütdükləri heyvanları eyni şərtlərlə sata bilərlər vətəndaşlarımıza, fermerlərə. Eyni məsələ də texnikalara aiddir. Yəni, istədiyi texnikanı vətəndaş təbii ki, müəyyən olunmuş, yenidən qeyd edirəm, normalar çərçivəsində texnikanı seçir, istədiyi müvəkkil kredit təşkilatlarına, hansı ki, bizimlə çalışacaqlar və bilirsiniz, say böyüdür burada. Yəni, bir aqrolizin deyil, artıq çox saylı şirkətlər var, banklar var, maliyyə qurumları var. Bunlar vasitəsilə təbii ki, müraciət edib öz texnikalarını əldə edirlər və belə deyək, texnikalar üzrə 5 illik faizsiz kredit şərtləri ilə, yəni faizlər tam şəkildə
dövlət tərəfindən maliyyələşdirilir. Mirzə müəllim, siz müvəkkil kredit təşkilatlarını banklardan danışdınız, müvəkkil banklarla görüşürsünüz, çünki sizin işiniz onlarla bircə işinizi, fəaliyyətinizi qurursunuz. Bir sual vermək istəyərdim. Hal-hazırda məsələ çətinlik nədən ibarətdir? Deyək ki, banklar əsasən pərakəndə kreditləri təqdim edirlər. Təbii ki, bu kredit növü faiz dərəcələri yüksəkdir, eyni zamanda riski azdır. Amma kənd təsərrüfatı sektoruna məncə kredit verilişində banklar o qədər maraqlı deyillər, çünki bu kənd təsərrüfatı onların əsas auditoriyası fermerlərdir. Təbii ki, onlar yüksək faizindən bu krediti əldə edib və qaytarmaq imkanları olmaya bilər. Dediyimiz kimi, aqrar sektor kənd təsərrüfatı siz məndən daha yaxşı bilirsiniz. Riskli sahədir. 5-7 faiz arası bu kredit verilirsə, banklar nəyə görə bu sahəyə kredit verməkdə maraqlı olmalıdırlar və yaxud maraqlı deyillər və siz onları maraqlandırmaq üçün işləri necə qurursunuz və biraz əvvəl dediyim kimi, siz elə bu yaxınlarda onlarla görüş keçirdiniz və bu görüşdə nəyi müzakirə elədiniz, bu problemi, bu çətin həll yolunu nədə tapdınız? Siz ikinci çox, belə deyək, əhəmiyyətli bir mövzuya toxundunuz. Nəyə görə banklar gündəlik tələbat kreditlərinin verilməsinə, yəni pərakəndə kreditləşməyə daha çox meyillidirlər, nəinki, belə deyək, kənd təsərrüfatı, ümumiyyətlə, biznes kreditləşməsinə. Bilirsiniz, mən tam da belə deməzdim, məncə artıq bizim bazarımızda da müəyyən, ölkəmizdə də müəyyən bazar dəyişiklikləri var bank bazarında. Ümumiyyətlə, istər banklar olsun, istər digər kredit təşkilatları olsun, onların təbii ki, bir məqsədi var, daha çox kredit vermək. Daha çox kredit vermək, amma risksiz kreditlər vermək. Çünki, bilirsiniz, istənilən maliyyə qurumunun ya səhmdar vəsaitləri olur, ya digər tərəflərdən cəlb elədiyi depozitlər və yaxud cari hesablarda olan vəsaitlər də hansı ki, müəyyən mənada işləmirlər, onları kreditləşməyə yönəltmək mümkündür. Təbii ki, maliyyə qurumları da bunun riskini düşünməlidirlər. Yəni, krediti verdikdə bunun geri alınma səbəbi çox vacib məsələdir. Burada bir nömrəli, irəli çıxan məsələ ondan ibarətdir ki, birincisi, kredit alan tərəfin, yəni borc alanın həmən o vəsaiti təyinatı üzrə düzgün və səmərəli bir biznesə yönəltməsidir. İstər bu aqrar sahə olsun, istər digər bir sahə olsun, fərq etməz. İkinci məsələ ondan ibarətdir ki, maliyyə qurumu tərəfindən müvafiq təhlil, risklərin təhlil bacarıqlarının olması, bəli, risklərin təhlil olması. Yəni, həmişə banklarda belə məşhur bir ifadə var ki, kredit o verilərkən batır və yaxud qayıdır. Çünki krediti düzgün istifadə üzrə, düzgün təhlil edib təqdim eləmək lazımdır ki, bunlar qayıtsın. Mən düşünürəm ki, bugünkü gün gündəlik tələbat kreditləri üzrə, ümumiyyətlə qeyd elədiniz, pərakəndə, yəni müxtəlif sahələrin gündəlik məişət problemlərimizi həll eləmək üçün olmuş kreditlərdə müəyyən bir, təbii ki, bazarın doyma nöqtəsi var, müəyyən bir həddə gəlir çıxır, ondan sonra nisbətən stabilləşir və stabil olaraq gedir. Və təbii ki, əvvəldə qeyd etdiyimiz kimi, bankların da məqsədi, müvəkkil kredit təşkilatlarının da məqsədi daha çox kredit satıb, daha çox vəsait əldə etməkdir. Yəni, onlar biznes qurumlardır, onların da səhmdarları var, onlar da tələblər var ki, onlar da pul qazanmalıdırlar, vəsait qazanmalıdırlar, mənfəətli işləməlidirlər. Burada əsas məsələ ondan ibarətdir. Mən düşünürəm ki, artıq ən azından bu il biz ötən ilin statistikasına baxdıqda görürük ki, kənd təsərrüfatı sahəsinə istər investisiyaların qoyulmasıdır, yəni müxtəlif şəxslər tərəfindən, istər isə də vətəndaşlar tərəfindən kreditlər üçün müraciət olunması, xüsusən kiçik və orta sahibkarlar tərəfindən əhəmiyyətli dərəcədə artıb və eyni zamanda burada bu sahədə idarə etmə mexanizmləri artıb formalaşmağa başlayıb. Yəni, insanlar bir növ kredit üçün, maliyyə üçün müraciət etdikdə artıq müsahibələr zamanı biz müxtəlif görüşlər də keçiririk rayonlarda. Yəni, biz hiss eləyirik ki, artıq insanlar bir növ biznesinin nə qədər mənfəətli olduğu və bu vəsaitləri necə qaytardığı haqqında əvvəlcədən danışmağa başlayıb. Yəni, bunlar çox vacib məsələlərdir. Banklarla görüş zamanı siz bildirdiniz ki, biz nələrə toxundum. Ümumiyyətlə, biz mütəmadi olaraq banklarla görüşürük. Bunlar toplu görüşlərdə ola bilir, yəni təxminən 20 bankın, 30 bankın iştirakı ilə görüşlər. Eyni zamanda fərdi görüşlərimiz daha çox olur müxtəlif banklar vasitəsilə.
Müzakirə etdiyimiz mövzulardan birisi girov məsələsi idi və ümumiyyətlə girovdan da qabaq qeyd etdiyim kimi ki, banklarda heç də kənd təsərrüfatı mütəxəssisləri institutu hələ formalaşmayıb, yəni təhlil baxımından. Biz Kənd Təsərrüfatı Nazirliyi olaraq, eyni zamanda agentliyi olaraq onlara bu sahədə nə kimi dəstək verə bilərik? Bunları müzakirə etdik. Eyni zamanda biz bilirsiniz, Beynəlxalq İnkişaf Agentlikləri vasitəsilə artıq təhlil alətləri, kredit təhlili alətləri, yəni heç də məcbur deyil bütün banklar üst işçiləri kimi kənd təsərrüfatı mütəxəssisləri saxlasınlar. Lakin müəyyən təhlil alətləri var. Biz onları hazırlayırıq. Agentlik olaraq düşünürük, gələn ilin ikinci rübünün sonlarına doğru artıq tam şəkildə hazır olacaq bu alətlər. Burada artıq bütün məlumatlar bazası, hər şey formalaşır. Eyni zamanda biz banklarla kənd təsərrüfatı sahəsində çalışan insanlara yanaşma və ümumiyyətlə onların da təbii ki, rayonlarda fəaliyyət göstərən filialları, geniş filial şəbəkəsi var. Bu filial şəbəkəsində olan əməkdaşlarının da maarifləndirilməsi, onlara təlimlərin keçirilməsi, onlara bu sahəyə necə yanaşılması barədə məlumatları verdi və eyni zamanda da Cənab Prezidentin müvafiq fərman və sərəncamları ilə tapşırılmış məsələlər və növbəti mərhələdə bu işlər necə çalışacaq, bu barədə məlumatları verdi və texnika və damazlıq heyvanlarda bildiyiniz kimi artıq daşınar əmlakın reyestri formalaşdırılıb Maliyyə Bazalarının Nəzarət Palatası tərəfindən və artıq bu iki istiqamət üzrə mən tam şəkildə deyə bilərəm ki, girov mexanizmi aradan qaldırılıb. Yəni, burada girov mexanizmi həmən o alınmış belə deyə, texnika və yaxud damazlıq heyvan olacaq və demək olar ki, burada girov problemi yoxdur bugünkü üçün. Mirzə, mən növbəti belə bir sual vermək istəyirdim. Siz əvvəl agentliyiniz fəaliyyəti barədə danışdınız. Yəni, agentliyin fəaliyyətinin əsas istiqaməti təbii ki, kreditləşmədir. Qısa olaraq belə bir məsələ soruşmaq istəyirdim. Bu saat siz fermerlərlə işləyirsiniz və sizin auditoriyanız çox spesifik bir qrupdur. Fermerlərə daha çox kredit lazımdır, yoxsa investisiya qoyuluşunu təşviq eləmək? Çox, düzü, mən həmişə bu sual ətrafında düşünəndə mənim zənnimcə heç də həmişə maliyyə qoyuluşu, belə deyim, maliyyə qoyuluşu çox vacibdir. İşlərin belə deyə, bir neçə resurs olmalıdır da, bir fermer olmalıdır onu əksin, bir toxum olmalıdır, torpaq olmalıdır, iqlim şəraiti olmalıdır, bir də maliyyə vəsaiti olmalıdır ki, bu tam şəkildə formalaşsın. Amma çox vacib bir məsələ var kənd təsərrüfatında, ümumiyyətlə, iqtisadiyyatın bütün digər sahələrində. İqtisadiyyatın işləməsi üçün tələb-təklif amili çox vacib, yəni bu, bunun baza prinsipidir. Yəni, tələb olan yerdə təklif özündən formalaşır, təbii ki. Və burada nədən söhbət gedir? Mənim zənnimcə, siz çox vacib bir məsələyə toxunursunuz. Kənd təsərrüfatına vəsait qoyuluşları və s. Biz xarici təcrübəyə baxdıqda, ümumiyyətlə, inkişaf olunmuş təcrübələrə baxdıqda çox vacib istiqamətlərdən biri aqro istehsalatın təşviqidir. Yəni, heç də hər bir istənilən halda məhsulları istehsal olunduğu kimi, yəni heç bir sənaye üsulu ilə istehsaldan keçirmədən birbaşa tarladan yığıldığı kimi təqdim etmək bir o qədər də mənfəətli hal olmaya bilər. İstənilən halda həmişə yaxşıdır ki, məhsullar müəyyən istehsalda, müəyyən emaldan keçsinlər və bu zaman onlar daha mənfəətli olurlar və eyni zamanda da bazarda bir növ tələb-təklif amili formalaşmış olur. Yəni, digər sözlə desək, biz əgər, məsələn, kənd təsərrüfatında ən məşhur olan istiqamətlərdən biri pomidor istehsalına məşğul olan şəxslərdir. Təsəvvür edin, biri var, biz ümumiyyətlə bir kənd təsərrüfatı məhsulu kimi birbaşa pomidor ixrac edirik və yaxud satırıq və yaxud digər tərəfdən biz bunu artıq qablaşdırılmış formada tamat, məsələn, bir nümunə deyək, bunun kimi satırıq. Burada tamamilə fərqli yanaşmalar irəli gəlir və düşünürəm ki, ümumiyyətlə bizim sahibkarlarımız da bu istiqamətdə və eyni zamanda həm yerli investorlar olsun, həm xarici investorlar olsun, bu sahənin təşviqi çox vacib bir istiqamətdir və bunu biz edə biləriksə və burada uğur qazansaq, istər-istəməz digər tərəfdə formalaşmağa başlayacaq və artıq həmən istehsalçılar fermerə qabaqcadan, yəni yaz aylarında, payız aylarında növbəti ildə istehsal elətdiyi, eləyəcəyi məhsullar haqqında öz müvafiq sifarişlərini verir
ilkin kapitalı verir ona. Bu vaxt heç fermerdə də bir növ kredit götürməyə, əlavə maliyyə cəlb eləməyə ehtiyac yaranmır və həm də onun istehsal maliyyəti, yəni istehsala çəkdiyi xərc, bilirsiniz, kredit olduğunda təbii ki, faiz olacaq, daha baxı olacaq. Bu, nisbətən aşağı düşür və belə deyək, tələb-təklif amiliyasında bazar tam normal qaydada işləməyə başlayır. Mirzə müəllim, əslində o sualı verəndə əsas məqsədim nədən ibarətdir? Çünki biz hər birimiz müxtəlif rayonlardan, yəni bu prosesi artıq biz görmüşük, əkinçilər bilirik, tanıyırıq. Əkinçilər, əkinçi əkir, məhsul var. Amma ola bilsin ki, əkinçi tələbatdan artıq istehsal edir. Amma bu aqrar istehsal müəssisələrinin olmaması həmin məhsulun xarab olmasına, zay olmasına gətirib çıxarır. Bununla bağlı bilmək istəyirdim, sizin agentliyin rolu nədən ibarət olacaq və yaxud da sizin agentliyi bu işi qurmaq üçün, yəqin ki, müəyyən bir tədbirlər üzərində işləyir, çalışır ki, elə biz verilişdən öncə də sizlə bu ətrafda bir müzakirələr apardıq. Nə etmək lazımdır ki, yəni bu sahədə də əkinçini biz stimullaşdıraq. Yəni, əkinçi bu il məhsul istehsal edir və hər hansı bir məhsulun bazara çıxara bilmədiyinə, sata bilmədə növbəti ildə artıq həvəsdən düşür və nə baş verir? Qıtlıq qısa formada desək. Bu da çox vacib bir məsələdir. Ona görə biz artıq yəqin tamaşaçılar müxtəlif intervyular zamanı və yaxud digər sahələrdə şahidi olublar. Biz dəyər zənciri yanaşması. Bu çox vacibdir. Yəni, tarladan süfrəyə qədər. Nə baş verir? Buna baxmaq lazımdır. Siz yəqin bilərsiniz, biz fəaliyyətimizin ikinci istiqaməti kimi, yəni beynəlxalq layihələr, ümumiyyətlə kənd təsərrüfatının inkişafı üzrə layihələr həyata keçirən zaman biz bir neçə dəyər zəncirlərinin inkişafını özümüzə hədəf götürmüşük. Məsələn, bu il biz 10-a qədər dəyər zənciri seçmişik və bunların üzərində işləyirik. Növbəti ildə icra edəcəyimiz digər 10 layihə müəyyənləşdirilib və ondan sonrakı ildə təxminən daha 10 layihəni icra eləməyi nəzərdə tuturuq. Məsələn, mən sizə bir neçə nümunəni göstərmək istərdim. Məsələn, moruq istehsalı. Bilirsiniz, biz vətəndaşlarımıza bu sahədə bizdə icra olunan çox böyük bir layihə var, kənd təsərrüfatının rəqabət qabiliyyətinin artırılması layihəsi. Bu layihə çərçivəsində biz nəinki onları kreditləşdiririk, təlimlər veririk, amma eyni zamanda biz onlara investisiyalarının, qoyacaqları investisiyalarının belə deyək, ümumilikdə 50%-nə qədər qrant verə bilirik, yəni qaytarılmayan vəsait təqdim edirik. Təbii ki, burada istehsalın, yəni dəyər zəncirinin, tarladan süfrəyə qədər olan dəyər zəncirinin hər bir mərhələsi əhatə olunmalıdır. Burada fermer qrupları formalaşdırılmalıdır. Eyni zamanda da burada vacib məsələlərdən birisi odur ki, o sahəyə innovasiyalar gətirmək lazımdır. Məsələn, moruq istehsalı. Bilirsiniz, moruq tarladan yığıldıqdan sonra çox qısa bir həyatı qalır onun, xarab olmağa qədər. Məsələn, fermerlər qrupumuz, səhv eləmirəmsə, Bərdə rayonundan bizə müraciət etdilər və onlar yeni bir texnologiya, yeni bir innovasiya tətbiq elədilər ki, təklifinə yəni irəli gəldilər ki, biz moruğu yığan kimi, yəni bu dünyada var, biz ona şok şəkildə dondururuq, şok dondurma veririk, yəni böyük soyuq temperatur veririk. O donan kimi sonra onun həyat müddəti haradasa 2-3 dəfə uzanır. Yəni, artıq bunu sonra qablaşdırırlar və həm daxili bazarda, həm də eksport üçün bundan istifadə edir. Məsələn, biz bunu bir dəyər zənciri kimi maliyyələşdirdik, dəstək verdik. Digər birisi, məsələn, arıçılıq sahəsi üzrə oldu. Burada məhsuldarlığın xüsusi artırılması, eyni zamanda laboratoriya yoxlamalar, harada, necə böyütmək lazımdır, bu məsələlər vardı. Amma eyni zamanda digər bu layihələr də olmasa, biz də bilirsiniz, kənd təsərrüfatı məhsulun istehsalı və emalı üzrə biz kreditlər veririk. Təbii ki, bu sahədə də düzdür müraciət edənlər çoxdur və xüsusən mən deyərdim ki, son 2-3 ay ərzində biz bu sahədə xüsusən müraciətlərin sayının çox olduğunu müşahidə edirik. Burada mən deməzdim ki, bizdə ümumiyyətlə bayaqçı sualınız ərzində emal müəssisələri yoxdur, var. Bizdə çox böyük emal müəssisələri var Azərbaycanda, amma bu sahədə orta sahibkarlığın da formalaşdırılması və burada daha da orta sahibkarlıq sahələrindən aktiv işlənməsi çox vacib bir haldır.
Mirzə müəllim, siz biraz əvvəl qısa olaraq qeyd etdiniz, investisiya cəlbi. İnvestisiyanı siz hardan cəlb eləmək istəyirsiniz? Yəqin ki, əgər biz deyək ki, məsələn, 2018-ci ildən danışanda əsas aqrar sahəyə xüsusi diqqət yetirilir. Biz bunu kənd təsərrüfat timsalında da görə bilək. Xüsusən də innovasiyaların tətbiqi. Həqiqətən bu bir yenilikdir. Biz həmişə onu verilişlərimiz boyu qeyd edirik. Yəqin ki, beynəlxalq, belə deyək, inkişaf agentlikləri, beynəlxalq qurumlardan da investisiya cəlbi haqqında düşünürsünüz. Bu əsas ən vacib məsələ budur. Bu harədə məlumat verəriz. Təşəkkürlər bir daha bu suala görə də. Deməli, investisiya cəlbinə gəldikdə biz ümumiyyətlə baxdıq ki, bu sahə ən azından mənim üçün və mənimlə bircə çalışan bir komanda var. Bu, bir qədər yeni və daha fərqli yanaşma tətbiq edən bir sahədir və biz bununla bağlı artıq, belə deyək, IFC desək əsl adını, amma ümumiyyətlə desək beynəlxalq Maliyyə Korporasiyasının bir layihənin icrasına başlamışıq və artıq ilkin araşdırmalarımız gedir. Yəni, burada istənilən halda istər yerli investorlar olsun, istər xarici investorlar olsun, bilmək istədiyi müəyyən məsələlər var. Yəni, ümumiyyətlə, biz ilkin olaraq müəyyən etməliyik ki, bizim üstün olduğumuz sahələr hansıdır? Yəni, biz hansı sahələri investorlara qarşısını təşviq eləsək, kənd təsərrüfatında yanılmarıq və bu daha mənfəətli ola bilər. Yəni, bu istiqamətdə biz işlər görürük, artıq təhlillərə başlamışıq, risk analizlərinə başlamışıq bütövlükdə. Eyni zamanda da bizim Dünya Bankı vasitəsilə icra etdiyimiz müxtəlif layihələrdə də biz vətəndaşlarımız üçün məhz dəyər zənciri üzrə investisiya kapitalları üçün xüsusi kreditləşmə mexanizmləri formalaşdırmışıq. Yəni, bu sahədə düşünürük ki, xüsusi bir irəliləyişlər yaxın gələcəkdə ola biləcək. Mirzə müəllim, sizin qurumun adı Aqrar Kredit və İnkişaf Agentliyidir. Təbii ki, bu aqrar sektor kənd təsərrüfatı inkişaf etdirmək lazımdır və sizin qeyd etdiklərinizi mən belə görürəm ki, yəni bu sahədə sizin üzərinizə kifayət qədər məsuliyyət düşür və bu yolda sizə, bu işdə sizə uğurlar arzu edirik. Həqiqətən də hesab edirəm, sizin bugün verdiyiniz, təqdim elədiyiniz məlumatlar fermerlər üçün çox vacibdir və nəzərə alaq ki, biraz əvvəl qeyd etdiyim kimi 2018-ci ildə Azərbaycanda prioritet sahə həm də aqrar sektor oldu desə, yəqin ki, yayılmalıq və təəssüf ki, vaxtımız yoxdur. Mən bilirəm ki, 2019-cu ildə sizdə daha çox layihələr var. Sizə bir daha təşəkkür edirik, dəvətimizi qəbul etdiniz və suallarımızı cavablandırdınız, Mirzə müəllim. Çox sağ olun, bir daha bayramınız mübarək. Təşəkkür edirik biz də bir daha. Belə, müzakirə vaxtı burada yekunlaşdı. Biz bugün Aqrar Kreditlərdən danışdıq. Qonağımız Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyev idi. Axşam yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.